Hansı namizəd dəstəkləyirsiniz? Bu müşahidəçisiz ya məşvərətçisiz? Məşvərətçiyəm. Rzayev, Kənan, Əfqanov. Hansısa partiya tərəfindən? Yaxın. Yaxın namizədidir. Sağ, bu gün sadəcədə buradaydınız. 8-5 dəqiqə qalmış mən burada. Ülkenlər gözünüzün qarşısında bəl, açıldı. Bəl. Hər hansısa bir saxtakarlıq, qanun pozuntusu? Yox, heç bir şey. Yəni, elə bir şey yox. Və siz xanım, siz də yoxdur. Doğru yol partiyasına siz nə vaxt buradaydınız? 15 dəqiqə işləmişdim. Sizin gözünüzün qarşısında bu temlər açıldı. Bəli. Haradadır bu temlər bəs? Necə? Haradadır bu temlər? Orada. Harada? Mən görmürəm axı orada bu tem. Siz niyə onu protokola qeyd etmişsiniz? Seçicilərin bütün bültenləri masanın üzərində olmalıdır. Mən onu görmədim. Hanımlar siz? Sizin saat neçədə buradaydınız? 8-dən. 8-dən. Sizin gözünüzün qarşısında bültenlər açıldı? Bəli, açıldı. Bəli, hanı bültenlər? Orada. Haradadır? Orada. Biz çəkiliş vaxtı orada görmədik. Bülten masanın üzərində olmalıdır. Protokola qeyd etmişsiniz bunu? Hanım, Yeni Azərbaycan Partiyasının tərəfinə. Siz onu protokola qeyd etmişsiniz? Hayır. Niyə qanun pozuntusu deyil? Axı sizi bura qoyublar ki, qanun pozuntusularını protokollaşdırın. Niyə protokollaşdırmırsınız? Bizi deyilməyib, ona görə. Yeni Azərbaycan Partiyası tərəfindən deyilməyib. Sizə nə deyilib? Heç nə, mən məşvərətçiyəm, gəlmişəm, oturmuşam, nəzarət edirəm. Məşvərətçi kimi hüququz nədir sizin? Hər şeyə, yəni qanun qaydının aparılmasına. Diqqət yetirmək. Hansına diqqət yetirirsiniz? Axı mən bura girəndən mətbuat işçisi kimi 3 dənə qanun pozuntusunu toplamışam. Siz onları protokollaşdırmısınız? Siz deyə bilərsiniz seçici o qutuya necə bülten atır? Şəffaf mən görürsünüz? Mən diqqətlə baxıram, bəli, gəlirlər vəsiqə ilə. Yox, mən başqa sual verdim sizə. Mən sizə sualı onu verdim ki, siz gördünüzmü seçici qutuya nə qədər bülten atır? Onu dəqiq bilir, burada baxırıq. Aha, baxırsınız. Çox olanda xanım, sizin, bilinirdi. Yo, sizin müşahidəçilərinizin durduğu yerin qarşısında bunlar durub. Yox, buradaydım, onu kənarlaşdırdım. Bu, sizin o qutunu görməyə, yəni ki, baxın. Baxın, qutunun yarı hissəsi görünmür. Yəni, qazın pozuntusu, o, yəni sizin işvizi, qanunun işvizi düzgün icra yerinə yetirmişsiniz. Bilirsiniz, baxın, bu günləri seçki bültenləri açıldıqda, yəni bu burada olmalı. Amma biz burada seçki bültenlərini görmürük. Sizin seçki bültenləri hanı seçicilərin bültenləri? Hamısı budur. Yəni ondan başqa bülteniniz yoxdur. Onu sizə kim deyir? Yox, bizdə elə deyil. Qanun vericiliyə əsasən bültenlər masanın üzərində olmalıdır. Bütün bülteni? Bəli. Yerləşmir abur. Yerləşdirilməlidir, əlavə masa qoyulmalıdır, seçicilərin gözü önündə var. Açılan bültenlərin hamısı burada olmalıdır, amma yoxdur. Yaxın ki, təşkil edin. Ax, bu seçki saxtakarlığıdır. Yox. Niyə? Vətəndaş hüquqları pozulur burada. Vətəndaş hüquqları heç o. Cəsirmə xətti yox. Burada ərazi üzrə olan bültenlərin hər biri burada olmalıdır. Xanım, sizin ümumi bültenləri biz masanın üzərində görmürük. Amma qanunvericiliksən bu bültenlər masanın üzərində olmalıdır. Növbəti seçki qutusu. Baxın, bu qutu müşahidəçi və məşvərətçilərin görə biləcəyi bir yerdə və ardı ortada olmalıdır. İxtiyarımız yoxdur. Gətirmək. Onu kim deyir yoxdur? Yox, hamısı bizə gətiriblər. Nə qədər seçiciniz var? 1073. 1073 seçicinin bültenləri haradadır? Biz təhvil almışıq, biz seyfdədir. Hansı seyfdədir? Seyf, qanunda var o? Bəli, qanun seyfdə olmalıdır. Hansı maddəsində? Maddəsində var da bizdə götürə seçki maddəsində. Axı siz məntəqə sədrisiniz, o bültenlər müşahidəçi və məşvərətçinin gözünün önündə olmalıdır. Gözünün önündə biz qoymuşuq, bilirsiniz necədir? Bəs indi onun müşahidəçi, onlar nə bilsinlər ki, boş bültenlər orada nə qədər qalıb? Yox, biz onun heç kim maraqlanmalıdır. Nə yaxşı, növbəti sualımı mən sizə verirəm. Bu seçki qutusu məşvərətçi və müşahidəçilərin gözünün önündə olmalıdır. Xahiş edirəm, zəhmət olmasa bura yaxınlaşın. Orada olan insan, yəni insanlar, hatırladım sizə, tam aydınlığı ilə seçki qutusunu görmür. Bu seçki qutusu ən azından orta bir yerdə olmalıdır ki, hər bir kəs görsün. Bunun özü də bir qanun pozuntusudur. Bir kameradır.
bir kamerada bize necə deyiblər oğlum? Biz elə sizə onu kim deyib? MC qadın bizə onu bir kamera, biz Mərkəz onu yerləşdirdik. Komissiyasından deyilib. Biz ona yerə gəlirik. Yəni deyilib ki, sizə müşahidəçilərin görə bilməyəcəyi bir yerə qoyulsun. Müşahidəçilər hamısı görür. Müşahidəçilərin görə biləcəyi. Yəni məncə burada da kamera görə bilər. Görür, yox, yox. Siz bir dənə müşahidəçinin yerində əyləşin görüm, ora atılan əlavə bültenləri siz görə bilərsiniz burada. Yox, müşahidəçilərin razılığına söhbət getmir. Qanun və qanunvericiliyə əsasən. Hər kiminsə razı. Xanım, burada. Baxın, mən gətirirəm burada, saxtakarlıq eləyirəmsə, bunu burdan heç bir kamera götürmür. O kameranı oradan, mən onun sizə izahını verirəm. Bu seçki qutusu gözlə görünən bir yerdə olmalıdır. Bu kiminsə istəyi ilə olan bir şey deyil. Hər cürdə Mərkəz Seçki Komissiyasının sədri belə olmalıdır. Baxın, biz görmürük. Onun açıqlığın, şəffaflığın biz görmürük. O xanım, müşahidəçinin işi ilə həll olunmur. Onda müşahidəçilərin səs verməsi ilə parlamentdə millət vəkili seçilərdir. Qanunvericiliyə əsasən iş görülməlidir. Siz mən deyəni başa düşmədiniz. Mən qanunvericiliyə əsasən suallarımı sizə verirəm. İndi açıq görünür. Amma bir yaxları orada mən kadr götürdüm, elə açıqlıq görünmürdü. Yəni bir mətbuat işçisi olardı, mən o sualı sizə verməliyəm. Biz kadrı düzgün seçirik. Siz mənim işimi öyrədə bilməzsiniz. Danışanda biraz diqqətli danışın. Bilin ki, nəyi danışırsınız. Mən qanunvericiliyə əsasən sizdən tələb etməliyəm ki, və sual verməliyəm ki, niyə görə seçki qutusu qanun əsasən. Siz ancaq mənə bildirirsiniz ki, müşahidəçi və məşvərətçi görür. Müşahidəçi ilə məşvərətçinin işinə olunsa, parlamentdə millət vəkili seçilsəydi, onda onların səsi ilə seçilərdi. Beləncə seçilməzdi. Yenə də siz mən deyən başa düşməzsiniz. Onu sizə başa salmaq çətin məsələdir. Öz fikrinizdə, biz öz fikrimizdə. Mənim fikrim deyil, mən qanunvericiliyə əsasən deyirəm. Biz də qanunvericiliyi ilə danışırıq. Xeyr, qanunvericilikdə burada qanun pozuntusudur. Bu bir qanun pozuntusudur. Mən qanunvericiliyə əsasən qanunu oxuyub deyirəm. Bizim təkcə bu müşahidəçilər görmür. Bizi bütün dünya görür. Sizi bütün dünya görürsə də elə oradan dünyanın saxtakarlığı göstərilir, xanım. Heç bir mənim nəyi gözümlə görməyə ehtiyac yoxdur. Mən qanunvericiliyə əsasən işimi görürəm. Mən qanunvericiliyə əsasən işimi görürəm. Buyurun. 3 dəfə sən o sözü işlətmə. Gözünlə gör, ondan sonra işlətmə. Mən deyirəm ki, məşvərətçi və müşahidəçinin ərazisində olduğu qanunvericiliyə əsasən bir dəqiqə qoyun fikrimi bildirim. Əsasən bunun burada olması bir növ saxtakarlığın getməsinə yol açır. Yəni mənim hər bir danışığım qeydə alınır, narahat olmayın. Yəni mənim danışıqlarım qeydə alınır.